Bu mövsüm Avrokuboklarda debüt edən Sabah UEFA Konferans Ligasının 3-cü təsnifat mərhələsinin cavab oyununda Partizanın qonağı olub. Murad Musayevin komandası Bakıda 2-0 hesabı ilə qələbə qazansa da, səfərdə uğurlu nəticəni qoruya bilməyib. Partizan futbolçuları yarım saatin tamamında hesabı açıblar. Neftçinin sabiq oyunçusu Matheus Saldanha fərqlənib. Birinci hissə meydan sahiblərinin minimal üstünlüyü ilə yekunlaşıb. Serbiya klubu fasilədən sonra ikinci qolu vurub. 58-ci dəqiqədə Bibras Natho Sabahın qapısına yol tapıb. 90 dəqiqədə Partizan 2-0 hesabı ilə qalib gəlib. Beləliklə, qalibi müəyyənləşdirmək üçün əlavə vaxta ehtiyac duyulub. Sabah 100-cü dəqiqədə fərqi azaltmağa yaxın olub. Lakin Teldur Mütəllimovun zərbəsindən sonra qapçı Aleksandr Yovanoviç qola imkan verməyib. Sabah sonuncu dəqiqədə fərqi azaltmaq üçün daha bir imkan əldə edib. Namiq Ələskərovun iti bucaq altından zərbəsindən sonra qapçı Yovanoviç yenə inamlı təsir bağışlayıb. Beləliklə 120 dəqiqənin yekununda da Partizanın 2-0 hesablı üstünlüyü qeydə alınıb. Penalti seriyasında Serbiya klubu 5-4 hesabı ilə öndə olarkən Namiq Ələskərov topa yaxınlaşıb. Onun ilk uğursuz cəhdi zamanı qapçı Yovanoviç vaxtından əvvəl önə çıxdığına görə zərbə təkrarlanıb. Ələskərovun ikinci cəhdi də uğursuz alınıb. Beləliklə, Partizan penalti seriyasında uğur qazanaraq UEFA Konferans Ligasının play-offuna vəsiqə əldə edib.